Dostlar, hər birinizə salamlayıram. E, mən bu gün sizə öz saytımızı təqdim edəcəm. Hansı ki, tam e, siz rahatlıqla öz followerlarınızı, öz paylaşdığınız şəkillərə like-lar vurdurmağı, hətta özünüz paylaşdığınız şəkillərə istədiyiniz kommentləri, yəni şərhləri yazdıra bilərsiniz e, və bundan əlavə ən əsas sizin işinizə yaradacaq bir şey var ki, hər kəs kompüter vasitəsi ilə e, istəyirlər ki, Instagramı idarə eləsinlər, şəkil paylaşsınlar. Yəni bunu da siz burada eləyə bilərsiniz. Hansı ki, e, paylaşım edə bilərsiniz, like eləyə bilərsiniz, komment yaza bilərsiniz və telefonda edə biləcəyiniz hər bir şey bizim sayt vasitəsilə eləyə bilərsiniz. Gələk indi saytımıza daxil olaq. Deməli, burada görürsüz yazır Instagram ilə giriş edin. Əvvəlcə Instagram-a giriş edirik. E, burada öz e, istifadəçi adı və parolumuzu yazırıq. Giriş e, şey edəndə ümumiyyətlə Hər kəs qorxur öz parolunu burada saxlamağa. Oncaq sistemdən istifadə etdikdən sonra öz parolularını dəyişə bilər və paneldən avtomatik çıxış eləmiş olurlar və başqa gələn istifadəçilər onun adını artıq istifadə edə bilmirlər ə e, bu e, başa düşürəm ki e, siz qorxursunuz ki parolunuz oğurlansın amma e, mən yani sizə tam zəmanət e, verirəm ki bizim məqsədimiz hər hansısa bir e, profilləri oğurlamaq, e, söyüş qazanmaq, yəni bunlar deyil. Bizim məqsədimiz sırf e, xarici bazarlarda olan e, sistemi Azərbaycanda yaratmaqdır. Hansı ki Azərbaycanda sosial marketinq bazarı e, çox aşağı səviyyədədir və biz istəyirik ki öz e, yerli istifadəçilərimiz, yəni Azərbaycandan ibarət e, bir panelimiz olsun ki, yəni e, hansa bir konkurs açıləndə, hansa bir e, müsabiqə keçirəndə e, biz köməkli edə bilə bilərik bizə və e, siz təhlükəsizlikdə heç naratoru üçüncü bir şəxsə qəti sürətlə verilmir parol. Yəni heç ümumiyyətlə parollar biz özümüzlə baxmırıq. Yəni bundan tam arxənin olub özünüz yaza bilərsiniz. Deməli bizim səhifəmizə daxil oluruq. Mən sizə e, digər e, saytımızçı var, Sosial Market. Həmin saytın hesabından daxil oluram. Sosial Market. Deməli şifrəmizi daxil edirik. rejestr edirik. Bizdə deməli dostlar bir şey nəzərinizə çatdırım. Biz artıq sistemə daxil olduğumuza görə, yəni problemsiz daxil olur. Ola bilər siz də daxil olduğunuz zaman hər hansısa bir problem yarana bilər. Yəni sizdə problem yaransa, bu deməkdir ki, siz bir dəfə daxil olursunuz. Bu da təhlükəsizliyin məqsədinə olan bir şeydir. Hansı ki Siz eee Continent Genius-də orada giriş edilməyəcək, amma Instagram-a telefonunuzla Instagram daxil olsanız, görəcək siz oradan siz e, sizə bir bildiriş gəlib ki, başqa bir IP-dən giriş olunubdur. Bu sizsiz siz, yoxsa yox. Siz telefonunuzdan təsdiq edirsiniz ki, bəli, mənəm. Ondan sonra artıq saytə təzədən yenidən loqin parol yazaraq giriş eləyə bilərsiniz. Bu sadəcə Instagram-ın bir təhlükəsizliyidir, amma yəni burada e, saytla bağlı heç bir problem yoxdur. Bəzi profillərə buna ehtiyac olmur, amma bəzilərində olur. Yəni biləsiniz ki, səbəb budur. Yəni gördüyünüz kimi səhifəyə daxil olduq, sayta daxil olduq və e, bizdə deməli belə bir şey qabağımıza çıxdı daxil olduğumuzda. E, və burada da qeyd etmişik ki, dostlar, artıq üş e, saytımız 250 nəfərdən ibarətdir və e, bu o deməkdir ki, siz 250 follow göndərə bilərsiniz bir-birizə, 250 like vura bilərsiniz, şəkillər və 250 də nə e, insan adından öz e, şəkillərinizə və ya videolarınıza E, şərh və rəy kommentlər yazıla bilərsiniz. Burda e, deməli daxil olduqdan sonra burada görürsüz e, like, follow və comment var. Like yəni hal-hazırda 80 limitdir. Yəni 12 saatdan bir yenilənir. Hər 12 saatda 80 binə like qoya bilərsiz və təbii ki bu e, söz vermişik ki, user artdıqca bu sadəcə serverin e, saitin üzə düşməyə üçündür. İnsanlar artdıqca biz bunu artıracağıq limiti. Buna söz veririk. Və daxil oluruq burada like bölməsinə ə və belə məsəl daxil olduğunuz halda və burada baxırıq. İndi mən sizə Instagramda atsəm, e, sosial sosial media yəni, chat. Deməli, e, gördüyünüz kimi bu axırıncı şəkildir və burada baxırıq. 137 like, 4 dənə komment var və e, gəlin vuraq bəyəni göndər. Və bura yazırıq ki, misal üçün 20 dənə like. 20 like-a vurduq, artıq gözləyirik. Gördüyünüz kimi 20 dən like vuruldu, Azərbaycanlılardır və yoxlayaq görək doğrudurmu? 137 like, 157 like. Gördüyünüz kimi artıq like işlədi. Yəni burada 60 limitimiz qaldı və beləliklə istifadə edə bilərsiniz limitdən istədiyiniz qədər. Daxil olaq follow bölməsinə. Follow bölməsində deməli hal-hazırda bizim followumuz 12580-dır. Və biz bu adı kopyaya eləyirik, öz adınızı yəni burada yazıbdı, onsta ehtiyac yoxdur. Və burada yazırıq. Visual üçün 25 dənə follow göndərin bizə. Və gözləyək. Gördüyünüz kimi 25 dənə follow gəldi və baxaq. 13580 idi, olmalıdır 13605. Gördüyünüz kimi 13605-dir. Ondan sonra daxil oluruq komment bölməsinə e, və burada e, tutalım ki buna bir komment göndərmək istəyir, şərhlər yazdırmaq istəyir və burada gördüyünüz kimi e, avtomatik şərhləri var burada. Buna əlavə edə bilərsiz. Vurub bura məsələn çox gözəl. Məsələn bunları silə bilərsiniz hansını istəsəz. Və e, burada qeyd edirik ki, neçə dənə? Təbii ki, burada e, komment sayı 4 dənədir. On dənə vuranda bu təkrar-təkrar yazılacaqdır. Əgər istəmirsinizsə 04 yazırıq və 4 dənə kommentimiz artıq istifadəçilər adından bizim şəximizə gördüyünüz kimi yazıldı. Və 4 dənə komment var idi, yoxlayaq yox, bir dənə, refresh edək. 8 dənə kommentimiz. Açırıq, e, həmin kommentlər həqiqətən harika, çox gözəl super junior, sürprizə və səhər və illə xir. Yəni beləncinə istifadə edə bilərsiniz. Bu bizim 0 e, like, e, comment və e, follow xidmətidir və burada gördüyünüz kimi timeline, yəni sizin Instagramda ana səhifəniz, tam ki burada istədiyiniz şəkillərə like verə bilərsiniz və yaxud da comment yaza bilərsiniz. Tam ki burada e, istədiyiniz bir şey, məsələn, plus yazırıq göndər. Avtomatik sizin adınızdan komment düşdü. Kommentinizi silə bilərsiniz buradan. Ondan sonra e, burada keşf et bölməsi, yəni e, lupa hansı ki burada e, telefonda gördüyünüz, bunlara like, komment eyni formada keçmiş, yəni bizim etdiklərimizdir. Bu sizin tərkib etdikləriniz, bu sizin etdikləriniz. Da burada profil bölməsi var. Öz şəkillərinizi burada baxa bilərsiniz. Bunları silmək, əlavə etmək də edə bilərsiniz. Və bir də əsas məsələ burada paylaş düyməsi var. Paylaş yerindən istədiyiniz hər hansısa bir şeyi, məsələn, tamam ki, başlıq yazırsınız ki, test və burada seçirsiz hər hansısa bir şeyi məsəl üçün və qaydeti vururuq. Artıq Gördüyünüz kimi yüklənir, bəkleyin. Biraz gözləyirik. Daha artıq səhifədə paylaşıldı. Yoxdur ya bir də nə səhifədə. Gördüyünüz kimi artıq düşdü bura like həmin postumuz. Və bu qədər dostlar. E, və bundan əvvəl bir şey dedim sizə, burada direktləri idarə edə bilərsiz kompüter vasitəsilə. Gördüyünüz kimi direktlərdə çimlər nə yazır, nəyinir, hamısına cavab yenə direkt əlavə edə bilərsiniz. Status adını yazırsınız və burada öz sözünüzü qurup aça bilərsiniz. Yəni ümumiyyətlə telefonda edə biləcəyiniz hər bir şeyi bizim sayt vasitəsilə edə bilərsiniz. Dostlar hər birinizə təşəkkür edirəm videomuzu baxdığınıza görə və e, həmizə maksimum dəstək gözləyirəm. E, çünki məqsədimiz birdir. Məqsədimiz odur ki, öz e, yerli şəbəkəmizi quraq və yerli istifadəçilərimiz olsun. Artıq biz xarizələrə qaçmayaq. Və buna görə zəhmət olmasa videonu bəyəndisə, videonu təklif edin, bəyən düyməsinə və öz fikirlərinizi mütləq aşağıdan qeyd eləyin. Kiminə kömək ehtiyacı olarsa, elə bizim Sosial Market Instagram səhifəmizdən və yaxud da kin digər kanaldan bizə yaza bilərsiniz. Həbər bizə təşəkkür edirəm. E, Gününüz xoş olsun və dəstəyinizi mütləq gözləyirəm ki, yeni-yeni inşallah tezliklə YouTube-a bağlı, e, YouTube-da avtomatik formada kommentlər falan filan yazdırmaq sistemimizi hazırlayırıq və inşallah ki, onu da bəyənədsə, onca bu e, videoya daha çox like və komment gəlsə, baxış gəlsə, sayımız artsa, mütləq onun haqqında bir video çəkib sizə təqdim edəcəm. Özünüzə müqayət olun dostlar. Görüşərik inşallah. Hələlik sağ olun.